bu iki seçkiye inanırsınız mı? Yani çok maraklıydım. Ben hesap ediyorum ki inanma lazımdı, ona göre ki inan olmasaydı yani ki ben bu seçkiyi gelmezdim. Ben inanırım ki inşallah 2015 yılın 1 Noyabr seçkileri maraklı ve yerde kalan olacak. Ona göre de namizeldiğimi de mesela 33 birinci Hatay Seçki Dairesi'nden vermişim. Tüm aponentlerime uğurlar arzuluyorum, özüme de hemşire. Ben fikirleşirim ki Milli Meclis'e bir cavanlaşma dövrü olmalıdır. Yani buz dövründen uzaklaşmalıyız. Meyle gelir ki, bu benim samimi fikrimdir ki, Hüseyin Balamirel'in büyük yazışıdır, ona uğurlar arzuluyorum. İnşallah halk yazışı olsun, dramaturgiyada ön cephede olanlardan olsun. Ben böyle fikirleşirim ki, Hüseyin Balamirel'in öz yerini bir deyək ki çok şəxslə sizə verməlidir. Bu da onun tərəfindən bir cavanlara verilmiş bir addım olmalıdır. Həm də mən fikirləşirəm ki səngər görmüş bir əsgər həmişə xalqının əsgəri olacaq. Elə bu Xətai idarəsində də sizi seçsələr heç də yanılmayacaqlar və noyabrın biri mənə elə gəlir ki çox ürəklə sizə səs verəcəklər. Nə qədər mənim fikrimlə necə razısınız? Çok güzel sözlerdi. Elbette ki ben hesap ediyorum ki eğer seçicilerimiz bana itimat gösterirlerse ben onların itimadını doğrulamaya çalışacağım. Bayağı da seçicilerle görüşte dedim. Eğer bir il ərzində ben verdiğim vədlərin üstünde durmaramsa ben olabilsin ilk defa yani Azerbaycan parlamentine o medeniyeti getirmeye çalışacağım ki yani daireni boşaltacağım ki yerde kalan dörd il ərzində yeni bir namizəd yani ama yani ben indiye kadar hem sözüme hem özüme hürmet edilen bir şəxs kimi çalışacağım ki yani onların etimadını doğrulur. En yüksek seviyede. Keçen il bilirsiniz de Milli Mətbuat Günü'nde her yıl olduğu gibi ben tedbirler keçirim. Deyilene göre Əlim Yüngüldü. Ve keçen Milli Mətbuat Günü kimlere diplomlar təqdim etmiştim. Onlardan ev alanı oldu ve başka mükafatlar prezident tarafından ayrılmış mükafatlar, fəxri adlar oldu. Mən inanırım ki, mənim imza attığım o diplomdan sonra mən ikinci dəfə sizi Milli Məclisdə elə o foyədə salamlayacağım və millət vəkili görmək arzusu ilə sizə uğurlar arzulayıram. Siz Hacı xanımsınız, həm də ki Azərbaycanın dəyərli ziyalılarından birisiniz. Yəni mən bunu hər zaman mətbuatdan da izləmişəm, ictimai fəaliyyətdə də bunu görürəm. Allah ürəyinizə versin, mən də çalışacağım, yəni o milli mətbuatımızın il dönümü günündə sizin əlinizdən aldığı o dediyilə ustad jurnalist düşərli olsun. Təşəkkür edirəm, minnətdaram, Allah sizdən razı olsun. Mən sizə arzulayıram ki, bu atdığınız bu çətin, şərəfli yolda heç vaxt büdürəməyəsiniz. Çünki siz səngərdə büdürəməmişsinizsə, məyələ gəl ki, düz yolda büdürəmək haqqınız belə yoxdur. Ən azından bu seçkilərdə qatılmaqla bu insanlara çox böyük önəm verdiniz, həm də biz dostlara önəm verdiniz. Bizdə seçkiyə qarşı bir ruhlanma əmələ gəldi və inanırıq ki, yenə də dediyim kimi, qoy məndən kimlərsə inciməsin, hər kəsə böyük hörmətim var. Amma bir insan bir vəzifədən, uzağa iki vəzifədən dörd əlini yapışmalıdır. Qoy o insanlar özləri sakitcə öz yerlərini cavanlara versin. Siz də o cavan nəslin bir nümayəndəsisiniz. Mən inanıram ki, siz bu tutduğunuz yolda büdürəməyərək zirvələrə doğru adım atacaqsınız və sizə bu yolda uğurlar arzulayıram. Qafqazmedia.az saytı olaraq bizim rejissorumuz Elgün Seyidzadə və bizim nə qədər üzvümüz var. Həm Qafqaz Media İctimaiyyətinin sədri olaraq 964 üzvümüz adından, qafqazmedia.az saytının 25 üzvü adından, Borçalı qəzetinin, Qafqaz Pres qəzetinin, yəni rəhbərlik etdiyim qəzetdən bütün oxucuları adından sizə uğurlar arzulayıram və inanıram ki, noyabrın birindən sonra mən Borçalı qəzetinin birinci səhifədən sizi təbriklə çıxış edəcəyim inşallah. Çox sağ olun, Azərbaycan xanım, minnətdaram. Mən də sizə söz verirəm ki, əgər inşallah millət vəkili olaramsa, heç bir sahibəni də mən sizə verəcəm. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun.